Kürdəmirdə əkin sahələrinin suvarma suyu ilə təmin olunması üçün addımlar atılır. Suvarmanı yaxşılaşdırmaq üçün su kanalları lildən təmizlənir. Kürdəmir Suvarma Sistemləri İdarəsi suvarma su mənbəyini gördüyünüz bu yuxarı Şirvan kanalından götürür. Son vaxtlar torpaqların təyinatını dəyişdirilərək əkin dövriyyəsinə verilməsi nəticəsində idarənin xidmət etdiyi suvarma ərazisini 33.200 hektardan 36.676 hektara çatdırıb. Kürdəmirin Atakişili kənd sakini Ətrab Nuriyev 10 hektar sahədə taxıl əkib. O deyir ki, bitkini vaxtı-vaxtında suvara bilib. Suvarmada bu illərim elə bir çətinliyimiz olmayıb. Yəni, suvarma mütəşəkkilini həyata keçirmişəm. Məhsulum da boldu. Kürdəmir rayon suvarma sistemləri idarəsindən isə bildirilir ki, rayondakı əkin sahələrinin fasiləsiz suvarma suyu ilə təmin edilməsi üçün su paylayıcı kanallar lildən təmizlənir, qurğular sazlanır. Rayonda bu il 2000 hektar ərazidə becərilən pambıq bitkisinin vaxtında suvarılması üçün 100 kilometrə yaxın məsafədə yeni su kanalları çəkilib. Bundan başqa təsərrüfat daxili kanallar var ki, uzun illər bundan əvvəl beton üzlük çəkilmiş, hal-hazırda onların betonu tamamilə dağılıb sıradan çıxmışdır. Həm suvarma suyunun itkisinə qarşısını almaq məqsədi ilə bu kanalların betonlanması günün vacib məsələlərindən biridir. Odur ki, biz idarəmiz podrat təşkilatlarını da cəlb eləməklə son illər 70 kilometrə yaxın təsərrüfat daxili kanalın betonlanması işlərini görmüşük. Mütəxəssisin sözlərinə görə hazırda rayon ərazisindəki torpaq kanallarda 20-30% su itkisi olur. Bunun da qarşısını tam şəkildə almaq üçün gələcəkdə həmin kanalların betonlanması nəzərdə tutulub. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir.